Yaponiyalı səfirin Səudiyyə Ərəbistanında çətin anları. Belə ki, Səudiyyə Ərəbistanının Şaqra valisi Yaponiyalı səfirə əli ilə plov yeməyi öyrədib. Səfir İşai Fumio paytaxt Əriyadın tərkibində olan Şaqra bölgəsinə ziyarəti zamanı nahara dəvət edilib. Yaponiyalı diplomat Səudiyyə Ərəbistanının ən məşhur yeməklərindən olan və əllə yeyilən fataha qonaq edilib. Vali səfirə plovun əllə necə yeyilməli olduğunu əyani şəkildə nümayiş etdirib. Sosial şəbəkələrdə Yaponiyalı səfirin əllə plov yeməyi öyrəndiyi bu anları geniş müzakirələrə səbəb olub. Səfir açıqlamasında fataha yeməyini əli ilə yeyə bilmək üçün valinin tövsiyələrinə əməl etdiyini deyib.